Sizi xoş gördük, hörmətli kanal izləyicilərimiz. Bu gün yenə də Masazırın ən gözəl komplekslərindən biri olan Qurtuluş 93 Bağçalı Evlər yaşayış kompleksində. Kompleksi bilənlər bilir ki, yaşayış üçün bütün iaşə obyektlər mövcuddur. 70 kvadrat sahəsi olan mənzilimiz 6 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. Gördüyünüz bütün əşyalarla birlikdə satılır. Dubleksdir ki, mansard hissəsində də bir əlavə köməkçi otaq da var. 3 otaqdır. Bu hissədə mətbəx yerləşir. Bütün elektronikalar da gördüyünüz kimi hər birisi qalır. Gözəldir, istidir hal-hazırda. İstilənmə mərkəzi istilənmədir. Kondisionerinə kimi hər birisi mövcuddur. Evdən sadəcə şəxsi əşyalar çıxacaq. Burada yerləşir evimizin uşaqlar üçün nəzərdə tutulan yataq otağı. Gördüyünüz kimi bütün aynaların qarşısı açıqdır. Heç bir maneə kəsmir. Evimizə giriş qapı təbii ki, bölgü dəhliz vasitəsilə aparıb. Bu hissədə yerləşir sanitar qovşaq, tam təchizat. Mənzil kupçalı mənzildir, hörmətli izləyicilərimiz. Dövlət ipotekasına da yararlıdır. Burada yerləşir valideyn üçün yataq otağı, aynanın qarşısı yəni açıqdır və üst hissədə köməkçi otağı da göstərim sizə. Abşeron rayonu Masazır qəsəbəsi, Qurtuluş 93 Bağçalı Evlər yaşayış kompleksində. Bura isə əlavə köməkçi olaraq ev sahibi bu hissəni təmir edib. Bu da üstünlüklərdən biridir. Ümumilikdə 70 kvadrat sahəsi var. Start və qiymət tam dolu əşyalı 80 min manata təklif olunur. Ya müştərilərdən razılaşma olacaq. Əlaqə nömrəmiz 051 635 17 97 nömrəmizdə əlaqə saxlayıb daha dolğun məlumat ala bilərsiniz.